Salam, bugün sizə ƏDV hesabatı, poçt hesabatı necə göndərmək lazımdır onu göstərəcəm və paketləməni bildirəcəm. Qeyd edirəm, ƏDV hesabatı BTB proqramında yığılır. BTB proqramının açıqlaması, bəyannamə, tərtibatı proqramı gedir. Proqramı necə kompüterizə yükləmək lazımdır növbəti videomda göstərəcəm. ƏDV hesabatı nə vaxt verilir? ƏDV hesabatı ƏDV qeydiyyatında olan fiziki şəxslər və yaxud da MMC-lər verir. Növbəti ayın 1-20-si arası verilir. Ay bitdikdən sonra 20 gün ərzində verilməlidir. Boş ƏDV hesabatı vermək üçün fayl bölməsinə daxil oluruq. Yeni və burada əlavə dəyər vergisi bəyannaməsi. Vurduqdan sonra belə bir pəncərə açılır. Bunu bağlayıram, bayaq açdığım mən. Və iki məlumatlarınızı doldurursunuz burada. Mən sizə hazır doldurulmuş versiyanı göstərəcəm. Vergi orqanına da hansı departamentə hesabat verirsiniz onu göstərirsiniz. Aylıqdır. Hansı aydır? Oktyabrdır hal-hazırda. Yəni noyabr ayı 1 olduğuna görə oktyabr ayının hesabatı verilir. Dəqiqləşdirilmiş də verərsiniz. Cari göstərilir burada. Və bəyan edəcək məlumatım yoxdur. Bütün məlumatları doldurduqdan sonra bəyan edəcək məlumatım yoxdur qeyd olunur. ƏDV hesabatı boş nə vaxt verilə bilər? Sizin bu məlumatların heç birini doldurmursunuz. Məsələn, ən çox doldura biləcəyiniz şey debitor borcludur. Siz ki, məsələn, mal satmışsınız, qayma vurmuşsunuz və yaxud da təhvə təslim eləmişsiniz, amma ödəniş olunmayıb. Debitor borca düşür. O zaman boş hesabat göndərmək olmaz. Amma bəyan edici məlumatım yoxdur burada qeyd etdikdən sonra. Faili bağlayaq, bu bir faili bağlayaq, paketləməni sizə göstərim. Bəyannamə hazırdır. Qeyd edirik, fərqli qeyd et. Ödəyici qrupu deyir ki, daxil edilmir vergi məcəlləsindən. Fərqli qeyd et, boş olaq deyir, qeyd etmək istəyirsinizmi? Bəli. Seyv etdikdən sonra paketlə bölümünə gəldikdə avtomatik olaraq paketləmədən son hazırladığımız bəyannamə çıxır. 1-10-2022 bəyannamələr cari VAT ƏDV paketə əlavə edilir. Paketə ad daxil edirik. VAT 2022 qoyduq. Paketdə vurduqda paketə daxil edilir. Və sonra paketi göndərməyi sizə göstərəcəm hal-hazırda. Paket dedikdən sonra